mənsub olmadığım üçün bu barədə mən yalnız subyektiv fikirlərimi bildirə bilərəm. Mənim fikrimcə, masonlar təbii ki, biraz öncə dediyim kimi 16-cı əsrdə yaranıb və qədim Misirdə yayılan bir təriqət olub. Ona görə də qədim Misir mifoloji dünya görüşündən və qədim Roma mədəniyyətindən əsaslanan bir təriqət olduğuna görə yalnız onu deyə bilərəm ki, bütün səmavi dinləri birləşdirən və fəlsəfəni, bütün fəlsəfi dünya görüşlərini, yəni şərq və qərb fəlsəfəsini birləşdirən bir cəryandır. Ona görə də bunu ümumiləşdirib bir vahid kitab varmı, yoxmu deyə bilməli. Çünki mən mason lojasının mənsubu olmadığım üçün, mason lojasının tədbirlərində olmadığım üçün mən bu barədə məsuliyyət daşımıram və bu barədə fikir yürüdə bilmərəm. Subyektiv araşdırmaların tədqiqatlarım yalnız bunu göstərir ki, burada həm səmavi dinlərə, həm qərb və şərq fəlsəfəsini birləşdirən bir düşüncədir. Yəni bunu müqəddəs kitabı mənəcək ki, bu cür qiymətləndirilmək. Anladım. Bir də mən sizə, yəni ən azından belə deyim, bayaq dediyim ki, misal üçün Türkiyədə YouTuberlər çəkib, yəni YouTube-a yerləşdirmişlər və xarici YouTuberlərində var elə videoları. Masonların müəyyən bir ibadət yerləri var. O yerlər onlarda necə adlanır? Məsələn, bizlərdə necə, siz bayaq dediniz kimi, kilsə, məscid və ya digərləri olduğu kimi, masonlarda bu ibadət güşəsi, yəni bəlkə məlumatınız olar, necə adlanır və hər onların ayinləri hansı ad altında, necə formada aparılır? Onlar əslində mən yenə də deyirəm də, onlar qədim bütpərəst dinlərinə əsaslandığına görə, mənə də gəlir ki, onlar qədim Misir piramidalardan daha çox istifadə edirlər. Və bunun səbəbi yenə deyirəm ki, o qədim Misir mifologiyasından, dini mifologiyasından əsaslanır. Yəni, bu daha çox yerli dinlərə əsaslanır. Mən düşünürəm ki, onlar yerli dinlərə inanırlar, nəinki səmavi dinlərə inanırlar. Yəni, mənim ehtimalım və fərziyyəm bundan ibarətdir. Yəni, materializm ideologiyası da məhz bunun əsasında yaranan bir ideologiyadır. Yəni, siz materializm içərisindən çıxan ideologiyalara baxın. Faşizm, kommunizm, deyək ki, liberalizm, feminizm, hamısı bu ideoloji dünya görüşündən formalaşmış bir dünya görüşüdür. Yəni, maddi dünya görüşünə əsaslanan bir ideologiyadır. Mən iddiam odur ki, yəni, onlar bütpərəst dinlərə inanırlar və materializm inanırlar. Yəni, mən inanmıram ki, onlar səmavi dinlərə inanıb, səmavi dinlər ümumiyyətlə faiz, məsələn, günah sayır, zinanı günah sayır. Məsələn, səmavi dinlərin özünün günahları var. Və yaxud da deyək ki, yalan danışmaq günah sayılır. Yəni, ona görə də mən düşünmürəm ki, onlar yerli səmavi dinlərə inansınlar, nəinki yerli dinlər. Mən düşünürəm ki, səmavi dinlərə yox, yerli dinlərə inanırlar. Onu yaşatmaq və onu geri gətirmək, geri qaytarmaq üçün dini yaradıblar. Buyurun. Anladım. Tural bəy, bəs yaxşı, sizin əgər belə deyim də sizə bir sual verim. Yəni şəxsi bir fikrinizi bilmək istəyirəm. Misal, sizin əlinizdə olsaydı, məsəl üçün deyirəm, siz əgər dünyanı idarə eləmək sizə tapşırılsaydı, belə bir qurum yaratmaq. Məsələn, siz qurumu yaratsaydınız, məsəl üçün deyirəm, mən sizə yəni bir Azərbaycanlı vətəndaşıyım demirəm. Ümumiyyətlə, bir dünyanın, misal üçün deyirəm, hər hansı bir ölkəsinin vətəndaşı olursa olun, dünyanın hansı güşəsində, hansı yəni əlverişli yerində yaratmaq istəyərdiniz? Məsələn, sizin fikriniz, məsələn, masonizmlə söhbət etmir. Ümumiyyətlə, yəni belə bir idarəçilik sistemini yaratsaydınız, siz olsanız, hansı bir ölkədə mi, respublikada mi, ümumiyyətlə, hansı əlverişli bir güşədə yaradarsınız? Biraz öncə mən yenə də sualına cavab verdim ki, mənim Azərbaycan Respublikasının vətəndaşı olduğuma görə mən Azərbaycan dövlət atributlarına əsaslanan orada dini totemi əks etdirən atəşpərəstlik dinində qeyd edilir ki, insan xeyrə xidmət eləməlidir, insan doğruluğa xidmət eləməlidir. Kim ki şərə xidmət eləyir, şərə itaət eləyir, yəni o şər qüvvələr orada təbii ki, əhrimən gedir. Hürmüz tanrısı və şər tanrısı gedir. Mənə deyək ki, masonlar elə bir ki, şər tanrısına xidmət edən bir təşkilatdır. Yəni, bütpərəst dinlərə əsaslanan təşkilatdır. Mən istəmərəm, heç bir halda istəmərəm ki, şər tanrısına, yəni əhrimənə xidmət edəm. Hətta bizim üzr istəyirəm, Milli Fədalə Hərəkatının səhifəmizdə orada belə bir başlıq yazmışdım ki, əhrimən tanrısı masonluğun məbədgahı, yəni bənnalar cəmiyyəti. Mən hesab edirəm ki, onlar şərə xidmət edirlər və şər tanrıçılığına xidmət edirlər. Ona görə onun dünya görüşünün yaşanması bəşəriyyətə yalnız fəlakət gətirir. Heç bir halda xeyir gətirmir. Yəni, bu canlı yayma nə cür müdaxilə eləsinlər, yenə də mən təbii ki, həmişə xeyir tanrısına xidmət edəcəm.
bir təbii ki, bəşəriyyətin bir insanı olaraq. Buyurun. Düz. Tural Bey, sizin inşallah gelecekte belə deyim, Ölçüt Partiyası ile bağlı biraz da o mövzuda danışaq. Ölçüt Partiyası ile bağlı yani fikirleriniz, ideyalarınız ve diğer ümumiyyətcə belə deyim, yani ictimai siyasi hayatta yani karşıya koyduğunuz məqsədləriniz hansılardır? Birincisi, Öztürk Partiyası bir fəlsəfi, ideoloji bir siyasi partiyadır. Və bizim siyasi və ideoloji baxışımız təbii ki, turancılıqdır. Turancılıq olduğuna görə bizim əsas məqsədimiz odur ki, Türk dünyası, yəni Türk sivilizasiyası qurulsun. Və bizim mübarizəmiz təbii ki, qədim quruluşlara qarşıdır. Yəni ibtidai icma quruluşu, quldarlıq quruluşu, feodalizm quruluşu, sosializm və kapitalizm quruluşu. Bu quruluşlar hamısı bəşəriyyəti siniflərə bölür. Bəşəriyyəti deyək ki, ağalıq və köləlik pillələrinə bölür. Və hesab edirəm ki, o kapitalizm özü də quldarlıq, feodalizm və sosializm quruluşlarını maddiyat əsasında birləşdirən bir əslində quruluşdur. Və mən hesab edirəm ki, bizim partiyamızın əsas məqsədlərindən biri insani kapitalizmin, insani quruluşun yaradılması olmalıdır. İnsani quruluşun da yaradılması üçün mütləq şəkildə ağalıq və köləlik prinsipləri ləğv olunmalıdır. Atalıq prinsiplərindən dar olmalıdır. Yəni qədim Kitab-ı Dədə Qorqud dastanında qeyd olunan soyluluq, boyluluq və atalıq prinsiplərindən dar olmalıdır. Bunun da təbii kökləri təbii ki, bizim qədim dinlərimiz olan, panteist dinləri olan Türk dünyasına əsaslanan tanrıçılıq, şamanizm və ateşpərəstlik dinində var. Yəni bu əlimizdə gördüyümüz o Avesta bu prinsipləri üzərində götürən bir kitab. Anladım. Tural Bey, belə deyim, adətən, məsəl üçün, elmlə, ümumiyyətcə, incəsənətlə, ədəbiyyatla məşğul olan insanlarımız daha, belə deyim, dərindən, yəni, məsəl insan təkamül keçirir, olarsa daha dərindən təkamül keçirir. Misal üçün, belə deyim, yəni bilmirəm indi sizi tanıyan izləyicilərimiz, sizin haqqınızda bunu bilir bilmir. Mən icazənizlə bir şey açıqlayardım ki, məsələn siz əvvəllər misal deyirəm, yəni namaz qılardınız. Düzdür mü? Yəni sadəcə olaraq məsəl üçün mənə və digər tamaşaçılarımıza maraqlıdır ki, yəni siz yəqin ki maraqlı olar ki tamaşaçılarımız üçün də, yəni siz hansı səbəblərdən məsəl üçün və ya hansı belə deyim, əlinizdə olmayan səbəblərdən ötəri yəni məsələn İslam dini tərəfindən gəlirdiniz və namaz qılırdınız. Artıqsa müəyyən bir neçə ildən, bir neçə vaxtdan, müddətdən sonra isə siz artıq tamam başqa bir səpkidə, yəni dini baxışlarınızı dəyişdiniz və bunun səbəbini zəhmət olmasa mümkünsə açıqlayardınız. Birincisi, bilirsiniz ki, dünyada sonuncu din İslam dinidir və sonuncu dinə qayıdış bütün bəşəriyyətin borcudur. Təbii ki, bəzi xalqlar var ki, hələ də İslamdan öncəki dinlərə inanırlar. Digər səmavi dinlərə, məsələn, Hinduizmə inanırlar, Budizmə inanırlar və yaxud da belə deyək də Xristianlığa inanırlar və Müsəviliyə inanırlar. Bu dünyanın özünün formalaşdığı inkişaf prosesidir və sivilizasiyadır. Ona görə də mən də qərara gəldim ki, sonuncu dindən qayıdım ilk dinlərə, ilk yerli dinlərə, yəni ibtidai icma quruluşunda formalaşmış yerli dinlərə və ona görə də mən İslamdan imtina elədim və geri qayıtdım qədim əcdadlarımın inandığı dinə. Digər tərəfdən mənim İslam dininə inanmağım məhz Ərzuruma səfərimdən sonra baş verdi. Çünki Ərzurumda Səlcuqlu İmperiyasının, Xilafət İmperiyasının paytaxtı olduğuna görə və həmin məscidlərin, qədim məscidlərin orada yerləşdiyinə görə mən İslam dininə qayıtmaq qərarına gəldim. Həm də o vaxt mən, siz də xatırlayırsınızsa, 280 sali məktəbdə biz hardasa bir 6-cı sinifdə İslamın yayılması dövrüydü. Məhəmməd Peyğəmbərin Məkkədən Mədinəyə keçməsi dövrünə təsadüf edən bir xronoloji bir dövrü öyrədilmişdi. Və o dövrdən mən İslam dininə marağım artmışdı. Yəni, rəhmətli bizim tarix müəllimimizi yəqin xatırlayarsan, Nərgiz müəllimə həmin o bölümü bizə öyrətmişdi, İslamı öyrətmişdi. Ona görə mən İslama meyilli olmuşdum. Belə. Anladım. Tural Bey, belə baxıram ki, hər kəsin ideologiyası, hər kəsin həyat prinsipi, yaşam tərzi fərqlidir. Sizdə də büsbütün tamam bir fərqli yəni həyat tərzi, yaşayış tərzi, ideologiyadır, düşüncə tərzi. Mən əlbəttə ki,
Her zaman çıxışlarımda dediğim kimi, her bir insanın yaşayışına, irqinə, dininə, cinsinə, yəni mənsub olduğu dövlətə, vətəndaşlığına hörmətlə yanaşıram. Bu belə də olmalıdır mənim fikrimcə. Bilirsiniz, her bir zaman belə deyim ki, bütün cəmiyyətdə normal insanlar, normal düşüncəli insanlar olduğu kimi, belə deyim, pis xasiyyəli şiş kimi